neçə gündür belə paylaşımlar edirəm, bax bu zabor çəkilir. İndi də o gün də paylaşım etmişdim. İndi də zabor çəkilir burada. Görürsünüz, iş gedir, qanunsuz. 5-6 dəfə demək olar ki. Sabunçu rayon icra başçısına müraciət etmişəm, mən tikinti dayandırsın, dayandırılmadı. Kanalımıza müraciət edən Qazi Arif İskəndarov bildirir ki, ona məxsus olan torpağı Zülfüqar adlı şəxs qanunsuz olaraq zəbt edib və ərazidə hasarlanma işləri aparılır. O deyir ki, Sabunçu rayon icra hakimiyyətinə bununla bağlı müraciət edib tikintinin dayandırılmasını istəsə də heç bir nəticəsi olmayıb. O kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Daha ətraflı video süjetdə. Bir neçə gündür belə paylaşımlar edirəm, bax bizə zabor çəkilir. İndi də o gün də paylaşım etmişdim, indi də zabor çəkilir burada. Görürsünüz, iş gedir, qanunsuz. 5-6 dəfə demək olar ki, Sabunçu rayon icra başçısına müraciət etmişəm, mən tikinti dayandırsın, dayandırılmadı. Bax buranın da zaboru çəkirlər. Deməli, qazilərin yeri. Bax orada o yerdə olan daşlar, fundamentdə olan daşlardır. Fundament, bax bu deyil, o küçdən deməli, fundament qazılıbdır, oradan fundament daşlar tökülübdür bura. Bu mənim baba daşlarımdır, bax buradan bura kimi, bax mənim fundament qazmışdım, daşımı düzmüşdüm yerə. Bunlar gətirir mənim daşımı töküb çölə başıblar, qanunsuz olaraq zor gücünə yeri zaborlamağa. Bunlarla bura mən əvvəldə demişdim, indi deyirəm, heç bir sənədləri yoxdur. Yalandan Zülfüqar. Bələdiyyə sənədi gətirib, o da kimsə adına deyir, heç bu ünvana uyğun gəlmir. Deməli, burada mən qazı qardaşlarıma mənə dəstək olmaq üçün çağırış edirəm. Qazı qardaşlarımıza. Deməli, 5-6 dəfə Sabunçu rayon icra başçısına müraciət etmişəm ki, yəni bu tikinti dayandırılsın. Yəni, mən belə baxıram ki, onda güc çatmadı. Kanal 13 olaraq məsələyə aydınlıq gətirmək üçün Sabunçu rayon icra hakimiyyəti ilə əlaqə saxladı. Qurumdan bildirildi ki, 1-ci Qarabağ müharibəsi uğrunda gedən döyüşlərdə əlil olmuş Bakıxanov qəsəbə sakini İskəndarov Arif Səttaroğlunun Kürdaxanı qəsəbəsində ona məxsus olduğunu iddia etdiyi torpaq sahəsinin zəbt olunmasına dair şikayəti Sabunçu rayon icra hakimiyyətində araşdırıldı. Məlumat üçün bildiririk ki, həmin yer Kürdaxanı qəsəbəsinin şimal hissəsində yerləşir və Kürdaxanı bələdiyyəsi ilə Bədəlov Rafiq Şamiloğlu arasında bağlanmış 30 avqust 2007-ci il tarixli 1492 T saylı torpaq icarə müqaviləsinə əsasən sonuncunun icarəsinə verilmişdir. Əlavə olaraq onu da nəzərinizə çatdıraq ki, bu məsələ ilə əlaqədar şikayət edən İskəndarov Arif Səttaroğlunun qeyd edilən torpaq sahəsinə dair hər hansı hüquq müəyyən edici sənədləri mövcud deyildir. İskəndarov Arif Səttaroğlunun bu növ böhtan xarakterli iddiaları bundan öncə də Bakı şəhərinin digər rayonlarında haqsız olaraq qaldırılmış və öz məqsədlərinə çatmaq üçün dövlət qurumlarına təzyiq göstərmək üçün sosial şəbəkə səhifələrindən də istifadə etmişdir deyə icra hakimiyyətindən bildirilib.